Yaşayırıq da bunun da fəxr eləyib qürur duyuruq. Ulu Öndər Heydər Əliyevin qayıtdıqdan sonra həyata keçirdiyi islahatlarda Azərbaycan iqtisadiyyatının inkişafı dövlət quruculuğu ilə əlaqədar elə bir fundamental məsələ yoxdur ki, onların həyata keçirilməsində nailiyyətlər əldə olunmasın. Heydər Əliyev strategiyası ona görə qalib gəldi ki, bu Azərbaycan xalqının mənafeyinə, maraqlarına cavab verir. Azərbaycan xalqının dəstəyinə arxalanaraq Heydər Əliyev 93-cü ildə hakimiyyətə gələndən sonra bütün xoşa gəlməz hallara son qoydu. Bütün qanunsuz silahlı birləşmələri tərk silah etdi. Sabitlik, qayda qanun yaradıldı və nizami ordu quruculuğu başlamışdı. Bugün Azərbaycan qalib ölkədir. Biz qalib ölkənin vətəndaşlarıyıq. Erməni işğalına son qoyduq. Ərazi bütövlüyümüzü təmin etdik. Bugün Qarabağda, Şərqi Zəngəzurda böyük quruculuq işləri aparılır. 90-cı illərin əvvəllərində, ortalarında Azərbaycanın valyuta ehtiyatları yox idi. Azərbaycan borc alan ölkə kimi tanınırdı. Biz isə bugün heç bir borc almadan böyük quruculuq işləri aparırıq. Nəyin hesabına? Öz gücümüzün hesabına. Bugünkü Azərbaycan, zəfər çalmış, qalib çalmış Azərbaycanın əsasını məhz Ulu Öndər 15 iyunda Azərbaycanda siyasi hakimiyyətə qayıtdıqdan sonra qoydu. Və sonraki inkişaf hamımızın gözlərinin önündə baş verdi. Parçalanmış torpaqları işğal olunmuş Azərbaycanda bugünkü iqtisadi cəhətdən inkişaf etmiş bölgənin lideri, dünyada sözü olan və nüfuzu olan bir dövlət. 2 il ərzində Azərbaycan Qarabağ iqtisadi zonasına, işğaldan azad edilmiş ərazilərə 4 milyard yarımdan çox vəsait ayırır. Ulu Öndər Heydər Əliyevin qurduğu dövlət bugün dinamik inkişaf edir, keyfiyyətli və irimiqyaslı layihələr həyata keçirir. Azərbaycan dünyada ən mühüm nəqliyyat mərkəzlərindən birinə çevrilir. Eyni zamanda bütün bu proseslər Azərbaycan xalqının yaxşı yaşamasının təmin edilməsi üçündür. Bizim inatkarlığımız, siyasi iradəmiz, Prezident İlham Əliyevin müəyyən etdiyi inkişaf strategiyası var. Hansı ki təməli ümummilli lider Heydər Əliyev tərəfindən atılıb. Bu siyasət uzun illər Azərbaycanın xoşbəxtliyini təmin edəcək. Ayşəm Rüstəmova, Mədinə Həmidova, AzTV Xəbər.